Abşeron rayonu ərazisində canavarların fermaya hücumu zamanı 400-dən çox xırda buynuzlu heyvan məhv olması ilə bağlı xəbər bir məsələni yenə aktuallaşdırdı. Canavarlardan və digər yırtıcılardan necə qorunmalı? Çünki canavarın öldürülməsi qadağandır, cərimələr tətbiq edilir. Elə isə təsərrüfatın qorunmasında yenə də ümid qalır çobanın etibarlı dostu olan itlərə. Bir neçə gün öncə Abşeron rayonunda canavarlar qoyun sürüsünə hücum edərək 407 baş xırda buynuzlu malqaranı parçaladı. Ümumiyyətlə, ölkə ərazisində bu kimi hallara tez-tez rast gəlinir. Lakin əvvəllər qoyun sürülərinin yırtıcı heyvanlardan qorunmasında, eyni zamanda sürülərin mühafizə olunmasında, el arasında çoban iti və ya alabaş, əsl adı isə qurdbasar olan yerli it cinslərindən istifadə olunurdu. Uzun illərdir təsərrüfatla məşğul olan İldırım Məmmədov da indi bu üsuldan istifadə edərək heyvanlarını yırtıcılardan qoruyur. Deyir, canavarların ovlanması qadağan olunduğu üçün bu üsuldan istifadə edir. İti olmasa burada qoyun saxlamaq olar. Yox, it olmasa olmaz ki. İtlər qoruyur da qoyunu canavardan. Elə canavar yox, çaqqallar daşıb aparır bu qoyunu. Çaqqal canavardan da betərdir. Canavara qarşı onlar qərəzli itlərimiz var bizim. Elə sortlarımız var. Təsərrüfatlara yırtıcı hücumlarının çox olduğu Şəki-Zaqatala bölgəsində də heyvanları əsasən itlər qoruyur. Təsərrüfat sahibləri deyir ki, əksəriyyətində xüsusi cins itlər yoxdur. Amma saxladıqları yerli cins itlər yırtıcıların sürüyə yaxınlaşmasını iyi vasitəsilə hiss edir və sahiblərinə hürərək xəbər verirlər. Qoyun da güdürür, amma it olmasa mümkün də yox qoyun güdürmək. Gəlir, hücum edir, götürür, itlərlə köməkləşir, gücünə əlini alırsan. Çoban itləri, əsr ata-babadan gidən itləri, iri itləri də yəni. Qoymur da hücum eləmək. Bizim Kəmboru bu rayonda, Zaqatal rayonda biraz dağlıq, meşalıq, nə bilim, çoxdur. Vəhşi çoxdur da bizdə. Yəni, itlərlə əsas, dövlət tərəfindən də icazə də vermirlər atmağa. Yəni, və bitər özümüz qoruyduq da itlərlə də. Yaxşı sort, yəni it yoxdur yəni bir elə məndə. Bu özümüzün itlərdir yaxda, yeri itlər. Onlarla mən özüm təsərrüfatı idarə edirəm, məsələn, güdürəm də. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Arzu Səmədovanın sözlərinə görə, təsərrüfatlarda canavar hücumları əsasən qış aylarında daha da çoxalır. Bu da onların bu mövsümdə qida ehtiyatının azalması ilə bağlıdır. Yırtıcıların bu hücumlarının qarşısının alınması, eyni zamanda vətəndaşlara ziyan dəyməsinin qarşısının alınması məqsədi ilə Nazirlikdə işçi qrup yaradılıb. Nazirliyin aidiyyatı qurumlarından, həmçinin həvəskar ovçulardan ibarət Ekoloji Təbii Sərvətlər Nazirliyində işçi qrup yaradılmışdır canavar hücumlarının qarşısının alınması məqsədi ilə. Demək, bu işçi qrupun vəzifəsi nədir ibarətdir? İşçi qrup həm insanların sağlamlığı və təhlükəsizliyinin təmin edilməsi, kənd təsərrüfatı və başqa ev heyvanlarının xəstəliklərinin qarşısının alınması, iqtisadiyyata zərər vurulmasının qarşısının alınması, həmçinin zərər verici heyvanların hücumlarının qarşısının alınması məqsədi ilə yaradılmışdır. Hal-hazırda işçi qrupunun nümayəndələri tərəfindən ərazilərdə reydlər aparılır və bu reydlərin nəticəsi olaraq Nazirliyə müvafiq məlumatlar çatdırılır. Qeyd edək ki, canavar ovlanması qadağan edilən heyvanlar siyahısındadır. Buna görə də qanunsuz canavar ovlayan şəxs 1000 manat, həmçinin canavar növünə görə 33 manat cərimə nəzərdə tutulub. Əgər hər hansısa bir vətəndaş həyata təhlükə ilə üz-üzə qalıb və canavarı öldürübsə, bu zaman həmin şəxs Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət etməli və bununla bağlı akt tərtib edilməlidir. Ceyhun Səfər, Mirislam Əhmədoğlu, həftə sonu üçün.